Pərəstişkarlar adətən sənətçilərin şəxsi həyatı ilə maraqlanırlar. Yəqin ki, sizin şəxsi həyatınızla bağlı suallar verilir. Və bu suallara siz cavab verirsiniz. Verirsinizsə, hansı suallardır və cavabınız? Burada bir sual gəlmişdir ki, siz evlisinizmi? Mən ümumiyyətlə, yəni şəxsi həyat, mənim fikrimcə, mənim şəxsi həyatım insanların gözünün qarşısındadır. Mən belə hesab edirəm. Yəni ki, biz insanlar üçün çalışırıq, yəni onlar üçün işləyirik. Və mənim həmişə mən bu suallara böyük məmnuniyyətlə yəni cavab vermişəm, çünki çəkinmədən. Çünki mənim şəxsi həyatım insanların gözünün qarşısındadır. Məni sevənlər, mənim yaxınlarım, mənim ətrafımdakı olan insanlar, yəni mənim şəxsi həyatımı çox gözəl görürlər və analiz edirlər. Yəni bu suallar da böyük həvəslə cavablandırıram. Burada biri bu sual gəlmişdi ki, evlisinizmi? Mən də qəşəng ona bir cavab yazdım. Peki bu suallar arasında sizin ürəyinizcə olan və məmnuniyyətlə cavab verdiyiniz sual varmı? Yəni burada mən təbii ki, hansı sualları mən çox böyük məmnuniyyətlə cavablandırıram? Mənim sənətimlə bağlı olan, ümumiyyətlə mən şəxsi həyatımla bağlı, həmişə mən bunu bütün müsahibələrimə demişəm, cavablandırmağı çox xoşlanmam. Çünki bir şey ki, şəxsi həyatdır, yəni bunu. Amma ki, ucundan qulağını sarsanız da bizim, yəni, İnsanlar maraqlanırlar, yəni örgənlər. Bunu bir qədər qoyuram. Amma ki, burada xoşlayıram, yəni çox cavablandırdığı xoşuma gələn suallar. Sənətimlə bağlı, mahnılarımla bağlı, gələcək, görəcəyim işlərlə bağlı olan suallardır. Çox böyük həvəslə onları cavablandırıram. Sizə burada şoka salan sual olubmu? Sözün düzünü desəm, hələ ki, şoka salan sual yoxdur. Yəni ki, amma ki, hələ ki, buradayım. Yəqin ki, şoka salan sual olacaq. Gözləyirəm hələ ki. Deyirəm, nə yaxşı ki, bizim nə ağzına çox rubrikamız var. Yoxsa bu bir həftə ərzində müxtələşməkdə olan Azərbaycanın şov biznes aləmindən sizə necə xəbər verə bilərdik? Faiq Ağayevin tezliklə yeni albomu İşi Qızı görəcək. Mənə elə gəlir ki, bir günləri o məşhur kinofilmdəki kimi Lotter onu olsa qısbada. Yəni, o şeytanın qışını sındıra bildi və mastering işləri bitir, qismət olsun. Bu həftə sonuna qədər mastering işləri bitəcək və Səbuy studiyası ilə bizim anlaşmamız var. Onu gerçəkləşdirəcək, Türkiyə göndəriləcək albomu və qismət olsun. 1-2 ay ərzində artıq satışda olacaq. 12 Azərbaycan dilində ifadə etdiyim mahnı bir diskdə toplanıb və 9, yanılmıramsa, rus dilində ifadə etdiyim mahnılar daxil olub 2 diskli bir albomda. İzzət Bağırov yeni klip və konsert layihəsi üzərində çalışır. İlahə Fəda səfərdən qayıdır. İstanbula getdik biz. İstanbulda filarmoniyanın mahnı və rəqs ansamblinin nəzdində də, yəni filarmoniyanın xətti ilə getdik. Orada Rəşid Rey konsert salonunda 2 gün konsertimiz oldu dalbadal. Çox yüksək səviyyədə konsertlərimiz keçdi. İradə İbrahimova yeni klip çəkdirməyi planlaşdırır. Nailə Mirməmmədlinin Sakirə Ləfərdivanın sözlərinə yazılmış bir mahnısına ifa etmişəm. Yəni o mahnı inşallah Elxan Cəfərov rejissor Elxan Cəfər olacaq, Cəfərov olacaq. Onun yəni bir klip çəkdirmə fikrindəyik. Cəmilə xanımın tezliklə saytı açılacaq. Mən gözləyirdim mahnılarımı toplansın, gözəl mahnılarım olsun, yaxşı kliplərim olsun. Bir şey həyatda əldə edeyim sonra, yoxsa bir dənə mahnı yazırlar, mən saytı açıram. Olmaz, qoy maraqlansınlar artıq. Mənim video kasetlərim İzraildə, Amerikada, orada, burada artıq əllərdə gəzir. Yəni, artıq mahnım bütün dünyanın Azərbaycanlıları tərəfindən qəbul olunandan sonra mən özə qərara gəldim ki, saytı açıq. Aynur Dadaşova növbəti klip çəkdirməyi düşünür. Ritmik bir mahnı olmalıdır. Çünki bu lirik mahnıdan sonra mən lirik mahnı klipə çəkdirə bilmərəm. İndi oynaq bir mahnıya. Nüşabə xanım, yəqin siz bugün gəzintiyə çıxmısınız. Yəni biz sizi burada görməyimizə təsadüf deyildi. Çünki biz bilirdik ki, siz buralardan keçəcəksiniz. Yox, sizə yanlış məlumat verimlər. Mən heç gəzintiyə son zamanlar nə vaxt çıxmışam, yadıma gəlmir. Ancaq iş dalınca gedirəm, iş güzəram. İş güzər xasiyyətimlə irəli gəlir, gedirəm ancaq iş dalınca. Yəni, indi də gəlmişəm, burada bir vidadi var, bizim dostum.
keçdim. Bunu kim bırakıp kim neyse dedim bilmiyorum. Devam edelim. Elbim siz getirmişsiniz. Yok. Ha. Al o var. O tarafta dur. Bir çekiliş. Şimdi sözü kime arası Şevra? İnanmaz. Ama hiç de bana çıkmıyor. Öyle mi sen? Ben müsaade alırım bir dakika. Ha, yaxşı. Çekmeyin. Ha. Neyse de olur da. Yakin böyle hala tesis olur. Ne bileyim ben var. Adın nedir senin? Ama bu da anlıyorsun. Sağ ol. Çok sağ ol. Onu da biz müsaade haber veririz sonra daha aşağı. İnanmıyorum ki müsaade kalın. Bilmiyorum değil mi? İnan. Oyana diyen, Nişabı kalın sizi tesis olur böyle hallar yani. Kim süper etkiler. Şimdi görsen ki gelirler, aa Nişabı hanım eşitirəm seslerini. Ya mesela bakırlar ya öyle gedirlər ama böyle soğumayım. Evi yoktu şartı. Böyle. Ay oğlan sen ne lazımdı? Ben Nişabı. Oğlan ne istiyorsan? Ben Nişabı alıram. Ya ne istiyorsan? Nişabı hanım ne istemiyorlar? Ne istiyorsan? Ne istemiyorlar sizin? Diskimden babaca şekeri getir gel benim oğlana. Evet şikayetim. Yine bir konsept tarzı mı olmuş? Doğru. Türk konsept tarzı. Mesela. Mesela. Yani şeyde geçirildi. Sarayın adını mı? Şehriye. Şehriye Sarayı'nda orada olmuş ama. Sonra uşaqlarla bir tane sizde mesela tedbir vardı. Orada oldu. Neyse de falan. Haftograf yazıldı. Yazıldı. Elə biləcəyik, özümüzü qoşmuşuq, təsadüf ay. İnanma, aça bilmirəm. Buçkan var. Buçkan yox. Bunda Rus kebabı da. Daha evvel hadi. Bende yoktu. Bizde yoktu. Evet. Buyurun. Ne Rus kebabı zaten tapın da, xahiş edin. Yani ne? Bilmem. Rus kebabı zaten benim de durum olmuş ya. Ben yaşsınla bunda. Bu benim her ürək sevə bilməz adlı albomumdur. Ha, sen benim klipte gözümü göğü görmüşsün. Benim gözüm her de görür. Klipte çok güzel düşmüşsün. Hayatta bize. Yok, hayatta çok güzel. Klipte kimden güzel? Çok sağ ol. Tamam. Ramin Bey'e en hoş arzularla. Ne yazın? En hoş arzular, o arzular içinde çok şükürler var. Çok sağ ol. Çok sağ ol. Çok sağ ol. Harada kaldı fikir bir tane çastırdı. Müşahidə xanım, adətən bax belə bir vəziyyətə düşəndə də, yəni siz belə ekstremal vəziyyətə düşəndə necə çıxırsınız vəziyyətdən? Birisi vəziyyət iki cür olur da. Bir olur aqressiv vəziyyət, bir də olur çox mehriban, gülərüz, istəklərini bildirən vəziyyət. Aqressiv vəziyyət, yəni o sevgiləri aqressiyaya çevirilir də, yəni adamı incidirlər. Allah'a şükür hələ mənə incitmirlər. Həm də mən heç çox ortada da çox gəzmirəm, çox işlərim olmur. Hələ ancaq anca işim olana gedirəm. Amma belə mehriban münasibətdə çox tez-tez olur. Kristal bacıların başa bəlası kim oldu? Faiq Ağayev saytında dəyişiklik edəcək. Aynur Dadaşova mətbuat konferansında kimə mesaj göndərdi? Aygün Kazımova kişilərdən şikayətləndi. Bugün ATV Magazində. Nəhayət ki, M Brothers qardaşlarının bacılar da tapıldı. Gözünüz aydın olsun, qruplarımızın sırasına biri də qoşuldu. Tanış olun, Kristal qrupu. Bəli, bəli, çoxunun gözlədiyi kimi M Sisters yox, məhz Kristal. M Brothers'ın menedjeri, yəni qrupun yaradıcısı Mədinə xanım özü belə istəyib. Nə deyirik ki, Allah xeyir versin. Xatırlayırsınız da ilk dəfə olaraq... ekskluziv xəbəri, yəni M Brothers studiyasından məhz ATV Magazin sizə çatdırmışdı. Bu xəbərdə yəni yeni qrupun yaraması ilə bağlı idi. Bugün isə məhz bu yeni qrupun hazırlıq məkanındayıq. Odur ki, qrupun yəni rəhbəri Mədinə xanıma müraciət etdik ki, bu qrupdan azacıq da olsa bizə məlumat versin. Bilirsiniz ki, 4-5 ay qrup seçimi gedirdi. Çox qızlar olub. Çox, bəlkə yalan olmasın, bir 100 qız arasından seçmişik bu qızları. Birinci gün eli götürmüşdüm, sonra Səbinəni rüya tapmışdı mənim üçün, mən ona təşəkkürümü bildirirəm.
Yəni ki, demişdi ki, Mədinə xanım, mən siz axtardığınız qızlardandır. Yəni ki, evdən çıxmayan qızdır, kiçikimizdir də bizə. Yəni bütün şərtlərimi, hətta yəqin ki, biraz da artıq şərtlər demişəm. Yəqin ki, qızlar açıqlayarlar onları sizin üçün. Və bilirsiniz ki, sizə də minnətdarlığımı bildirirəm. Yadınızdadırsa, mən ATV Magazin məsverilişində demişdim ki, nabor gedir qızlar qrupuna və inanırsınız ki, bu iki qızı, yəni sizin verilişdən sonra bu effekt daha da güclü oldu. Zənglər gəldi, qızlar çox gəldi, yəni sizə minnətdarlığımızı bildiririk. Növbəti sualımı istəyərdim, mən siz gün elə ünvanlandırım. Yəni, hamı səni Başa Bəla qrupundan tanıyır. Necə oldu ki, Başa Bəladan ayrılıb, məhz yeni qrupa qatılmaq fikrinə düşdüm? Mən Başa Bəladan ayrılmamışdım. Başa Bəla inkişaf eləmirdi də. Yəni, dayanmışdı bir yerdə. Ona görə də mən gələcəyi görmürdüm də o qrupda. Mən təkcə mən yox, arzu da. Biz belə fikirləşdik, belə qərara gəldik ki, belə oxumaqca heç oxumayaq. Günel, yadımızdadır ki, hamısını, yəni tamaşaçılar da bilir. Sən yalnız rus dilində danışırdın, yəni Azərbaycan dilində danışmırdın. Necə oldu bu qısa müddət ərzində Azərbaycan dilini belə öyrəndin? Yəni Mədinə xanım çox deyəsən başın üstündə durmuşdu. Düzdür, Mədinə xanım şərtlərindən biridir, yalnız Azərbaycan dilində danışmaq. Mən demişdim ki, Azərbaycan dilini danışa bilirsən. Yalnız dil açılması var, hə. O da səndə alınacaq, ona görə mən də getdim. Kitablar oxudum, qəzetlər oxudum, evdə yalnız Azərbaycan dilində danışırdım. Biz elə indi də Azərbaycan dilində təkcə danışırıq. Ona görə də belə oldu ki, yaxşı indi danışırıq. Bilirik, yəni Mədinə xanım çox şərtlər qoyub qızların qarşısında. Yəni bu əməliyyat etdirmək, o da Mədinə xanımın təşəbbüsüdür, o sənin üçün belə şərt qoyub. Mədinə xanım dedi, burnumu dəyişməsin, qrupda oxumayacaqsan. Yox, bu əlbəttə ki, zarafatdır. Burnumu dəyişdirmək çoxdan ki arzumdur. Sadəcə deyirdim özümə hələ vaxt deyil, hər şeyin öz vaxtı var. Onu nə bilim, necə oldu burnumu elədim, elə oturdum. Yox, genel burnun operasiya elətdirmək istəyirdim. Mən də deyirdim, abilam, sənin burnunda nə var? Çox qəşək burnun var. Mən səhə belə burnundan da götürəcəyim. Yox, Mədinə xan, mənim arzum var. Dedim, sadəcə olaraq mən biraz tezləşdirdim. Dedim, əgər bunu eləmək fikrim varsa, qrup artıq işləməyə başlayanda yox. İndi elətdir, nə qədər nabor gedir, məşqlər gedir. Sonra artıq bizim işimizi dayandırmayasın. Onlarda mən deyim, efir vasitəsilə mən istəyərdim öz həkimimə, buradan təşəkkürlərini bildirim. Uğurlu keçdi əməliyyat, burnum da ürəyimcə alındı. Məlumat üçün deyək ki, qızların səsi üzərində bəstəkar Nailə Mirməmmədli çalışır. Sözsüz ki, qızların imici ilə məşğul olan da var. Şefi bacının sözü olmasın, əvvəlcə geyim keçimdən başlamaq lazımdır. Bu məsuliyyətli iş isə modelyer Günay Quliyevanın boynuna düşüb. Fikir verdim mən, yəni ilk dəfə qızları görəndə, elə bil ki, hamının eyni üslubda saç düzümü var. Yəni, bu nə ilə bağlıdır? Siz özünüz bu imici axtardınız, tapdınız, yoxsa sizin yəni stilistiniz bununla məşğul olur? Ümumiyyətlə, varmı stilistiniz? Stilistimiz, hə, Həsən, usta Həsəndir, mənim yanımda oturur, mənim qardaşımdır. Yəni, Həsənlə biz çoxdan bir-birimizi tanıyırıq, laf çoxdan. Qızların musiqi təhsili varmı? Bəli, bəli. Günel bildiyiniz kimi konservatoriyada oxuyur, artıq 4-cü kursa keçir. Lalə İncəsənət Üniversitetində təhsil alır. Neçənci kursda sən? İkinci. İkincidə, hə. Səbinə də inşallah hazırlıqlar görür, o da İncəsənət sənətlərindədir. Yəni, həl-hazırda Səbinənin yalnız musiqi təhsili yoxdur da. Şərq Quduzları ansamblində çalışmışam. Sonra səhnədə oxumuşam, yəni populyar müğənnimiz Aydın Kəzim Vayna oxumuşam səhnədə. Yəni, çıxmışam, musiqi savadım belə var. Sən ana Xəzərimin sahilində Şən Bakı şöhrətin var ey dilində Sən ana Xəzərimin sahilində Şən Bakı şöhrətin var ey dilində Hər axşam işıqlar yanır Ürəyim səni yanır Harda olsam anam gözüm Bakım ey cavan Bakım mehriban Bakım
Göz dəyməsin, cənab qızlı şləger Faiq Ağayev yaman işgüzar həyat tərzi sürür. Ya klip çəkdirir, ya albom buraxdırır, ya konsert keçirdir, ya da ki görülən işlərinə rəngarənglik vermək məqsədi ilə dəyişikliklər edir. Neynəsin, bəkar dura bilmir də. Eşitdiyimizə görə saytınızda dəyişiklik etmək istəyirsiniz. Sayt bildiğiniz kimi 2001 ilin payızında oktyabr ayında fəaliyyətə başladı. Artıq görün nə qədər vaxt keçib, bir ildən artıqdı. Və təbii ki, dəyişiklik etmək vaxtıdır. Və bu dəyişiklikləri indi hal-hazırda həmən bir web dizaynerla, Ruslanla düşünürük. Ümumiyyətlə saytın dizaynını yeniləşdirmək yox, təzələşdirmək istəyir. Təzəsini eləmək istəyir. Yəni biraz bir iki yenilik baxımından yox, belə kardinal sürətdə hamısını dəyişmək fikrindəyik. Buna nə qədər müvəffəq olacağıq, bunu zaman göstərir inşallah. Bu yaxınlarda Yekaterinburqdan gəlmisiniz. Yekaterinburqda Azərbaycan mədəniyyəti günləri keçirilirdi və 40 nəfərlik nümayəndə heyəti ayın 10-u, cari ayın 10-u Yekaterinburqa getdi. 2 konsert oldu. Yekaterinburqda və Sverdlovsk vilayətinin ikinci böyük şəhəri var, Verxniya Pışma. Orada da konsert verdik. Azərbaycan diasporu çox fəal iştirak etdi bu konsertlərdə. Mən delegasiyadan ayrı daha bir konsertdə iştirak etdim. Yekaterinburqda Ural xalqlarının festivalı keçirilirdi və Mədəniyyət Nazirimiz Gözəl Bəstəkar Pulat Böbüloğlu, Əlan Buğəni Pulat Böbüloğlu məni bir hədiyə kimi təqdim etdi. Çünki Sverdlovsk vilayətində yetərincə Azərbaycanlılar yaşayır. Orada da 2 mahnı ilə çıxış etdim və təəssüratlar belə gözəl təəssüratlardır. Gözəl təəssüratlarla döndüm geriyə vətənə. Bu yaxınlarda televiziya kanallarında yayınlanacaq bu konsert. Sizcə nəyi bağışlamaq olmaz? Yo, mən əşyanı nəzərdə tutmuram. Söhbət insanların münasibətlərindən gedir. Yəni, məsələn, belə təsəvvür edin ki, sizə yaxın olan bir adam, yəni sizi sevən bir kəs yalan danışır və yaxud da gözlərinizin içinə baxa-baxa sizi aldadır. Sizcə onu bağışlamaq olarmı? Müğənni Aynur Dadaşova ilk növbədə jurnalistlərin xeyir duasını almaq istədi. Odur ki, yeni klipini efir üzü görməmiş media nümayəndələrinə təqdim etmək üçün mətbuat konfransı keçirdi. Amma nədənsə, vaxtında vədəsində buyuran bəzi jurnalistlərdən fərqli olaraq digərləri gecikirdilər. Aynur da bunu görüb səbirlə gözləməyə başladı. Axır ki, onlar da özlərini yetirdilər və konfrans öz işinə başladı. Mişik ki, çəkiliş prosesi barəsində klipin rejissoru məlumat versin. Amma bu dəfə bütün sualları onun yerinə klipin operatoru Kənan bəy cavablandırdı. İndi mən nə dərəcədə onun funksiyalarını burada yerinə yetirdim, onu deyə bilmərəm, amma bütün sözlər sözsüz ki, səmimi idi. Bəs görəsən klipin rejissoru Elnaz Əbuluc konfransda niyə iştirak etmədi? Mühim səbəb nəticəsində o gün gələ bilmədi. O səbəb də ondan ibarətdir ki, bütün gecəni işləyib. Onu mən dəqiq bilirəm və bu da gəlmədən əvvəl mən ona zəng elədim. Gəl dedim ki, bir yerdə gedək. Dedi ki, çox yorğunam, gələ bilməyəcəm. Səbəb ancaq odur. İncimirəm, nə də ki, çünki mən onun əziyyətlərini görmüşəm. Bir var ki, haradasa aldatmaq olar, yalan danışmaq olar. Amma xeyr, onun işləri çox olduğu üçün mən başa düşdüm ki, ola bilər yuxusuz qalır, baxdığında çörəyi yemir, narahatçılığı ola bilər, soyuq dəyməsi ola bilər, hər şey ola bilər. Deyilənə görə, çəkiliş meydançasında yeganə problem hava ilə bağlı olur. Amma Aynur əynində nazik paltar olmasına baxmayaraq, rolunun öhdəsindən məharətlə gəlib. Onun istedadını görən Kənan bəyin isə elə oradaca ağlına ideya gəlib. Arzu eləyərdim ki, kinostudiyada bir müzikl çəkilsin və o müzikldə onu başrolda çəkmək olar. Həm onun xarici görünüşü əlverişlidir, həm də ki, aktyor məharəti də sözsüz ki, onda var. Mətbuat konfransında çox nadir hallarda sənətçilər iştirak edirlər. Amma həmin gün İlahə Fəda müğənnini təbrikə gəldi. İlahə xanımın gəlişini görən Aynur dərhal təşvişə düşdü və sizcə kimi düşündü? İzzət işisə inciyər ki, ola bilər Aynur bütün müğənni dostlarını dəvət edib, məni dəvət eləmir. Amma bu heç də elə deyil, İzzət üzümü tuturam sənə, heç kimi dəvət eləməmişəm, prosto eşidib bilən gəlib. O ki, qaldı klipə, bilin ki, müğənninin tərəf müqabili rolunda mahnının müəllifi Xuraman Vəfanın oğlu çəkilib. Bacımın həyatı ilə bağlıdır, yəni mənə də toxunur.
bir tərəfdə mənə toxundu. Yəni çox sevdim mən, oynadım. Yəni həvəslə qürurla oynamışam. Sevgi cütlüyünü bir-birindən ayrı salansa Aynurun doğmaca bacısıdır. Aynur, sənin tərəf müqabilin həm də bacındır, düzdürmü? İndi hal-hazırda bacın gəlir hələ. Özü də yenə də oğlanlandı. Yəni o oğlanın hər ikiniz üçün kimdir sizin həyatınızda? Yəni dostunuzdur mu və yaxud da görürsünüz necə də qəşəng gentleman kimi ona qulluq edir? Yəni qısqanclıq hissi var mı? O bizim həm gentlemanimizdir, həm qardaşımızdır, həm mənim böyük bacımın həyat yoldaşıdır. Biz hara gidim, mən şəxsən proqramlara gedirəm, konsertlərə gedirəm. Ona da təşəkkürümü bildirəm ki, onun da böyük rol olur, o da mənimlə bərabər əziyyət çəkir. Bilir, qardaşımız yoxdur, qədərs olaraq çox istəyir. O, məsəl üçün, görsə ki, haradasa bizim xətrimizə, adımıza bir dəyən var, ya nəyisə görə narahat tıxsa, həmin dəqiqə, elə bilin ki, üstünə atar yəqə var. Zülfiyə xanım niyə açıq-saçıq geyinmir? Tamaşaçının sinirlərində, yəni oynayan bir hərəkəti eləmək istəmir. Aygün Kazımova kişilərdən şikayətləndi. Bugün ATV maqazində. Mən müğənni olmaq istəyirəm. Düzünü desəm, bu xanıma biraz nəzər yetirəndən sonra mən təəccübləndim. Çünki havaların belə soyuq keçən vaxtında o qədər yüngül giyinmişdi ki, qıraqdan baxan elə bilərdi ki, Bakıya yay gəlir.